Rusiyada koronavirusun yeni növü daha 71 nəfərdə aşkarlanıb və yolxanların ümumi sayı 438-ə çatıb. 65 yaşdan yuxarı olan Moskva sakinlərinin küçələrə çıxması qadağan edilib. Deputatlarla görüşdə Rusiyanın baş naziri Mikhail Mishustin COVID-19-un ölkədə peydo olması ilə bağlı vəziyyəti qiymətləndirib. Koronavirusla bağlı vəziyyət digər ölkələrdə olduğu kimi pis deyil. Görülən tədbirlər vaxtımıza qənaət etməyə kömək etdi deyə Rusiyanın baş naziri qeyd edib. Rusiyada daha 71 nəfərdə virusun aşkarlandığını ifadə edən Mishustin Yol xətimi hadisələrinin sayının 438-ə yüksəldiyini, 17 adamın sağaldığını açıqlayıb. 65 yaşdan yuxarı olan və xroniki xəstəlikləri olan Moskva sakinlərinin küçələrə çıxması qadağan edilib. Moskva bələdiyyəsi qadağanın 26 martdan 14 aprelə qədər etibarlı olduğunu açıqlayıb.